Oktyabrın 16-sında şəhid ailələri Milli Məclisinin önündə şəhidlərə veriləcək qan pullarının tələb olunması məqsədi ilə aksiya keçirmişdilər. Onlar bir neçə deputatın yanında qəbuldə olsalar da, hələ ki bu problem həll olunmadan qalır. Bugün yenidən 70-ə yaxın şəhid ailəsi Milli Məclisin önünə toplaşaraq şəhidlərə veriləcək qan pullarını tələb ediblər. Onların suallarını cavablandırmaq üçün hadisə yerinə deputat Hacı Rəcəbli gəlib. İllərlə siz bu problemdən məşğul olursunuz. Siz bilirdiniz. Neçə illərdir gəlirdiniz, gedirdiniz. Yadınıza gəlir bu problem nə qədər çətin idi? Nə qədər çətin idi? Hamı danışır. Danışmaq ustalıqdır. Amma işi görmək lazımdır. Bunun üçün maliyyə vəsaiti var, problem var. Möhtərəm prezidentim, Allah razı saxlasın, qulaq asın. Amin. Birinci fərmanı nə oldu? Birinci fərmanı. Biz onu bilirik, yalqışlayırıq. İndi qulaq asın, indi qulaq asın. Biz elə yanan olduq. Elə birinci fərmana əməl eləmək lazımdır. Mənim bacımsa, mən nə yaxşı bu işi bilirsən. Mən bu dərdin içində yaxşıyım. Sakit durun. Necə gündüz bununla məşğulam? Dayanın. Bax, indi görün nədir. Bu fərmanda nə yazılıb? Yazılıb ki, o vaxta qədər almayanların qulaq asın. Qulaq asın. Qulaq asın. Ya sakit ol. Almayanların. Bunun verilməsi. İndi qulaq asın. Siz bura gəlməmişdən, o gün iclasda hamısı danışandan da qabaq. Mən o işdən məşğul olmuşdum. Demək, sığorta fondundan orada siyahı var. Kim güya alıb. Alıb necə olub? Qulaq asın, danışın. Diqqətlə qulaq asın. Orada elə olub. Sığorta fondu o adamların vəsaitini köçürdüb əmanət bankına. Eşidirsiniz də bu? Əmanət bankı. İndi qulaq asın. Kimin adına nə necə edir? İndi bunların hamısı bu mənim əzizlərim, iki gözüm, elə ən istəyirli sizin qabağınızda hamımız quluq. Hamımız biz sizin əsgərlərinizdir. Sizin itirdiyinizi belə heç bir şeylə əvəz eləmək olmaz. Nə pulun, nə pulun. İndi burada nədir? Qulaq asın. İndi bir var danışaq, bir iş görək. İndi hamımız danışın. Bu mənə danışacaq. Elə danışır ki, elə bil ki məndən az bilir. Mən bu işin içindəyəm, mənim bacım. Bax, sən qədər bir 10 nəfəri, 50 nəfəri qaldı. İndi görün nədir problem. Bu günləri bu almayanların, adı olmayanların adı siyahıda ki yazılıb ki, almayıb. Almayıbları ödəməklə yavaş-yavaş məşğul olsunlar. Bununla isə bax, bu da deyirsiniz də problem olan kimin adı yazılıb orada alıb, amma faktikidir almamışam. Bəli. Bunlar gərək sübut ola da. Orada yazıb alıb. İndi gərək bu sübut olur. 2 manatdır. Bu qrup insanlar bizdə Azərbaycanda 2800 nəfər. Gözlətmədim, o qədər pulu var, maşallah. 2800 nəfər belə qalanıb. Neftimiz var, qara qızılımız var. Yəni bunun içində. Onlar üçün heç nədir? Alıblar. Alıblar. Alıblar, az alıblar. İndi bu səhər görürsünüz ya, bu nə puldur? 5 manat sığorta pulu. İndi ha, indi də şu 5 manat, amma o vaxtı 5 manat deyildi. Yox, yox. İndi nə isə? İndi bunun o vaxt 5 şirvan idi. 5 şirvan da elə olmadı. Yanında 5 yerdi. Gedəcəyəm ora, hara desən gedəcəyəm. Gedək, gəl, yavaş. Yeni gəldim.